dostlar, biz 5 ildən sonra yenidən sizlərə belə bir məkandan salamlayırıq. Məkan yəqin ki, çoxları burada dəfələrlə olubdur və böyük oyunların şahidi olub. Bu məkanın adı Fırtınalar Meydanıdır. Hal-hazırda biz Fırtınalar Meydanına doğru gedirik və 5 ildən sonra yenidən sizə Xəzər Lənkanı göstərmək istəyəcək stadionu. Bir vaxtlar buradan 10 minlərlə tamaşaçı məhz bax buradan girərək 10 min tamaşaçı bax buradan belə keçərək salam necəsiz? Buradan keçərək beləncəyik biz məhz bu qapıdan böyük oyunların keçirildiyi stadiona daxil olardı. Gördüyünüz kimi stadionun adı da Xəzər Lənkərandır. Fırtınalar meydanı deyirdilər. Burada Xəzər Lənkəran bir çox böyük oyunlara şahid edib hal-hazırda stadionu görürsünüz. Yenə əvvəlki qaydasında bu günlər yenidən bərpa olsa stadionda, bu stadionda yenidən futbol oynamaq mümkün olacaq. Xəzər Lənkəranı sevənlər, onu dəstəkləyən azərkeşlər, yenidən Xəzər Lənkəranın qayıtmasını istəyənlər, sizi salamlayıram bax bu stadiondan. Bir çoxunuz burada olmuşsunuz. Bir çoxunuz böyük oyunların şahidi olmuşsunuz. Neftçi, Qarabağ, Inter. Bir çox oyunların qalibi olub Xəzər Lənkəran burada. Hal-hazırda görürsünüz, stadion öz qaydasında da ot örtüyü yerindədir. Bu günləri Xəzər Lənkəran bərpa olsa, yenidən bu meydanda böyük oyun olacaq, böyük oyunlar olacaq daha doğrusu. Kimlər bu stadionda futbola izləyibsə 6 il, 7 il, 8 il, 9 il bundan qabaq hansı oyunu izləyib şəhərlərin yazsınlar, yadda qalan oyunlar haqqında məlumat versinlər. Kimin hansı oyun yadında qalıbsa buyursun yazsın. Hal-hazırda görürsünüz balaca futbolçuları Xəzər Lənkəran stadionuna gəldilər baxmağa. Biz də stadiona baxdıq, törtüyü yerindədir, inşallah hər şey qaydasındadır. Burada bir balaca əl gəzdirsən, yenidən bu stadionda futbolu izləmək mümkün olar. İnşallah o gündə gələr, çox uzaqda olmaz o gün. Yenidən burada 15 min, 16 min, 17 min azərkeş olar. Bu stadion dolar və hər kəs qol deyə qışqırar, sevinər.